Salam, hər vaxtınız xeyir olsun. Bugün mən sizlərə həqiqətlər mövzusunun digər qaydalarını izah edəcəyəm. Mövzunun izahına keçməzdən öncə onlayn rezə sertifikasiya hazırlığı üçün 051-982-25-63 WhatsApp nömrəm ilə əlaqə saxlaya bilərsiniz. Bundan başqa, abituriyyət hazırlığı üçün yenə 051-982-25-63 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Qeyd edim ki, abituriyyət hazırlığı yalnız əyani şəkildə keçirilir. Ünvan Yevlax şəhəri. İndi isə keçək dərsimizə. Deməli, biz indi danışacaq ədədin tam və kəsr hissəsindən. İstənilən ədəd özünün tam və kəsr hissəsinin cəmə bərabərdir. Bir də deyirəm, istənilən ədəd, istənilən A ədədi özünün tam hissəsi ilə kəsr hissəsinin cəmə bərabərdir. Tam hissəni bir də kvadrat mörtəzə yazılır. Kvadrat mörtəzə də A. Üstə gələk. Kəsr hissəni isə bəzəkli mörtəzə yazılır. Bəzəkli mörtəzə də A. Bu şəkildə. Deməli, bu A verilən ədəddir. Verilən ədəd. Bu kvadrat mötəzədəki A, yəni bu verilən A-nın tam hissəsini ifadə edir. Tam hissə bu bəzəkli mötəzədə olan A isə bütöv şəkildə, yəni kəsr hissəni ifadə edir. Kəsr hissə. Bu şəkildə. Tam hissəyə tərif verirsək, yəni qaydasını necə, tam hissə nə deməkdir, onun tərifini verəsə olsaq, verilmiş A ədədindən kiçik, verilmiş A ədədindən kiçik, ən böyük tam ədədə verilmiş A ədədinin tam hissəsi deyilir. Belə deyirəm, verilmiş A ədədindən kiçik, ən böyük tam ədədə həmin A ədədinin tam hissəsi deyilir. Yəni, belə yazılır, tam hissə kvadrat mötərizə A. Deməli, bu tam hissə verilən ədəddən kiçik də ola bilər və ona bərabər də ola bilər. Nə vaxt bərabər olar? Məsəl üçün, ədəd özü tam hissə olar, məsələn, 5. 5 ədədini deyər ki, tam hissəsi neçədir? Elə 5-dir. Nə olacaq ki? 5 tam 10-dakinin tam hissəsi neçədir? Deyəsiz 5. Görürüz, tam hissə 5 tam 10-dakidən kiçikdir. Buna görə. Yəni, bu belə yazırsan 5 tam 10-dakı, bunun oxunuş nədir? Yəni, 5 tam 10-dakinin tam hissəsi neçədir? Cavab olur 5. Bu şəkil, o deməkdir yəni. Mənfi 4 tam 10-da 8-in tam hissəsi neçədir? O da düşünürsünüz ki, mənfi 4 tam 10-da 8-in kiçik, ən böyük tam ədəd neçədir? Mənfi 5. Tam ədədlər, mənfi ədədlər tərsindədir. Deməli, bunun tam hissəsi olacaq mənfi 5. Sonra, 2-nin tam hissəsi neçədir? 2-nin özü. Ona görə bu şərt ödənilir. Tam hissə ya verilən ədəddən kiçikdir və ya ona bərabərdir. Gəldik kəsr hissəyə. Kəsr hissə nədir? Ədədin kəsr hissəsini tapmaq üçün verilən ədədin özü ilə tam hissənin fərqini tapmaq lazımdır. Yəni, kəsr hissə ədədin özü ilə tam hissənin fərqinə bərabərdir. Toplanan cəm. Məhsul toplananı tapmaq üçün cəmdən məlum toplanan çıxmalıdır. O qayda əsasən, yəni, burada qeyri bir problemli bir şey yoxdur. Yəni, istənilən ədədin kəsr hissəsini araşdırmaq üçün ədədin özündən tam hissəni çıxmaq lazımdır. Bu şəkildə, məsəl üçün, 5 tam 10-dakinin kəsr hissəsini araşdırırıq. Deməli, 5 tam 10-dakinin kəsr hissəsini tapmaq üçün 5 tam 10-dakinin özündən 5 daha, 5-ə bax da, çıxmalıyıq 5 tam 10-dakinin tam hissəsi. 5 tam 10-dakinin tam hissəsi neçə oldu? 5. Bərabər olacaq 0,2. Məsələn, mənfi 4,8-in kəsr hissəsini araşdıraq. Mənfi 4,8-in kəsr hissəsi bərabərdir. Deməli, mənfi 4,8-in özündən çıxmalıyıq mənfi 4,8-in tam hissəsini. Mənfi 5-i. Bu da mənfi ilə toqquşacaq. Mənfi 4,8 üstə gələk, müsbət 5 edəcək. 5-dən də 4,8 çıxana qalacaq. Nəsə 0,2. Buradan görürük ki, kəsr hissə ancaq necə qiymətlər alır? Müsbət qiymətlər alır. Bir də sıfır qiymətini özü ala bilər. Nə vaxt? Məsələn, 2-nin kəsr hissəsini araşdırası olsaq, 2-nin özündən çıxmalıyıq tam hissənin. Tam hissə də elə 2-dir. O da bərabər olacaq 0. Deməli, burdan görürük ki, kəsr hissə 0 ala bilir, belə müsbət ədəd ala bilir. Amma birdən böyük ədəd ala bilmiriz. Görürsünüz, 0,2. Kəsr hissə heç vaxt birdən böyük ola bilmir. Yəni, 1 və 0 arasında qiymətlər aldığı üçün 0 da daxil olma şərtidir. Amma 1 daxil deyil. Ona kəsr hissənin ala biləcəyi aralıq 1-dən kiçikdir. 0-dan isə böyük bərabərdir. Bu kəsr hissə üçün şərtdir, bu da tam hissə üçün şərtdir. Bunları mükəmməl şəkildə bilmək lazımdır, imtihana da xeyli şəkildə düşür. İndi bunlara aid bir neçə çalışma yazaq, əsas çalışma üzərində izahdır. Çalışmalara keçməzdən öncə, hər hansı verilmiş ədədin
tam və kəsr hissəsini bir ədəd oxu üzərində də araşdıraq. Ədəd oxu üzərində əyani şəkildə görmək daha gözəldir. Məsəl üçün, mənfi 5.6-nın tam hissəsini və kəsr hissəsini araşdırmalıyıq. Ona bir dənə ədəd oxu çəkirik. Forma bir ədəd oxu. Mənfi 5.6-nı ortadan qeyd edirik. Ədədin tam hissəsi nə oldu? Verilmiş ədəddən kiçik, ən böyük tam ədədə. Yəni, mənfi ədədin tam hissəsini araşdıranda bir adım sola doğru getməz. Mənfi 5.6-dan sonra gələn tam ədəd neçədir? Mənfi 6. Mənfi 6 artıq mənfi 5.6-nın tam hissəsidir. Sonra bunların fərqi, ədədin özü ilə dedi ki, tam hissənin fərqi nəyə verir? Kəsr hissəni. Bunlar arasındakı fərqdə nə olacaq? 0.4. Yəni, bunu çıxanda mənfi 9 olur, 0.4. Deməli, burada artıq bəllidir ki, bu kəsr hissədir. Burada nə oldu? Tam hissə, mənfi 6 tam hissə. Konkret müsbət ədədində biz tam və kəsr hissəsini araşdıra bilərik. Məsəl üçün, 3.7. Yenə ədəd oxu çəkirik. 3.7-ni qeyd edirik. Yenə bir adım sola getməliyik. Tam hissəni araşdıranda həmişə bir adım sola gedirik. Olacaq 3. Bunları tam hissə ilə, ədədin özü ilə tam hissənin fərqi də nəyə ifadə edirdi? Kəsir hissəni ifadə edirdi. 3.7-nin 3 sıranına qalır? 0.3. 0.3 deməli, kəsir hissədir, tam hissədə neçə oldu? 3.3. Deməli, 3.7-nin tam hissəsi 3-dür, kəsir hissəsi 0.3-dür. Və salam, məncə burada çətin bir şey qalmadı. Tutaq ki, belə bir sual verildi bizə. Deyər ki, kökdə 17 çıxsın 9 ədədinin kəsr hissəsini tapın. Bu, irrasional ədəddir. Konkret rasional ədədlər olanda işləmək daha rahatdır. Amma irrasional ədədlər olanda biraz çətindir. Birinci, bu düsturu burada tətbiq edirik. Kəsr hissəni araşdırırıq. Deməli, biz bilirik ki, istənilən ədəd özünün tam hissəsi və kəsr hissəsinin cəminə bərabərdir. Düzdürmü? Və kəsr hissəni tapanda da, dedik ki, kəsr hissəni tapanda da ədədin özündən çıxmalı tam hissəni. A çıxılsın, kvadrat mötərizədə A. Bunu bura tətbiq eləməliyik. Deməli, bu kəsr hissəni araşdırır. Yəni, bəzəli mötərizə kəsr hissəyə ifadə edir. A-nın yerinə nə yazacaq? Verilən irrasional ədədir. Kökdə 17 çıxsın 9-dur. Kökdə 17 çıxsın 9-un kəsr hissəsi bərabərdir. Kökdə 17 çıxsın 9-un özündən çıxmalıyıq. Kökdə 17 çıxsın 9-un tam hissəsini. Kvadrat mötərizə tam hissəni ifadə edir. Deməli, biz kökdə 17 çıxsın 9-un tam hissəsini tapmalıyıq. Ümumiyyətlə, irrasional ədədlərin tam hissəsi tam dəqiq şəkildə tapılır. Amma kəsr hissəsi təqribi tapılır. Təqribidir, heç vaxt dəqiq olmur. Ona görə də biz də bunu, deməli, irrasional ədədində kəsr hissəsi elə irrasional şəkildə olacaq. Yəni, belə konkret bir qiymətə malik olmayacaq. Deməli, kökdə 17 çıxsın 9-un biz təqribi qiymətini araşdıraq. Təqribi qiymətini araşdıraq. Kökdə 17-dən kiçik, kök altından çıxa bilən ədəd neçədir? Kökdə 16. Deməli, bundan 4-dən neçəsə çıxacaq da. Yəni, bunu sizə çətinizə kökdə 17-ni ortadan qeyd edirik. Kökdə 17-dən kiçik, kök altından çıxan bilən ədəd kökdə 16-dır. Kökdə 17-dən böyük, kök altından çıxan bilən ədəd də kökdə 25-dir. Buradan bu 5 edir, bura edir 4. Deməli, kökdə 17-nin təqribi qiyməti 4-dən neçəsədir. Tutaq ki, təqribən 4.1-dir. Təqribi deyirəm. Kəssən 1-i formal olaraq yazmışam. Əsas tam hissə odur ki, 4-dır. Çıxılsın, ona görə yuvarlaq işarəsi qoymuşam, təqribi işarəsi qoymuşam. Çıxılsın 1. Bu da təqribən bərabər olacaq. 9-dan 4.1 çıxanda qalacaq mənfi 4.9-a. Düzdürmü? Bəli. Mənfi 4.9. Əsas odur ki, bunun tam hissəsi mənfi 4-dan hissəsidir. Biz də dedik ki, kəsr ədədlərin istənilən ədədin fərqi yoxdur. Tam hissəsini araşdıranda bir adım sola gedir ədəd oxuna. Belə sizə çətin gəlirsə, ədəd oxu çəkin. Mənfi 4.9-u qeyd edin buradan. Tam hissəni araşdıranda bir adım sola gedirik. Mənfi 4.9-dan sonra hansı tam ədəd gəlir? Yəni sola doğru hansı tam ədəd gəlir? Mənfi 5 gəlir. Deməli, bunun tam hissəsi nəyə bərabərdir? Mənfi 5-ə. Yəni belə nəticəyə gəlirik ki, deməli, kökdə 17 çıxsın 9-un tam hissəsi nədir? Mənfi 5-dir. Amma desək ki, mən burdan da bunu çıxıb kəssə ala, ola bilməz. Çünki biz 4.9-u burada təqribi almışıq, dəqiq almamışıq. Ona görə çıxanmazsınız. Elə şey düşünməyin. Yəni, görürsünüz, bərabər deyil, təqribi işarəsidir ona görə. Amma rasional ədədlərdən onu eləyə bilərdiniz, bayaq ki, qaydaları əsasında eləmək olar. Deməli, gətirib burada yerinə qoyuruq, bərabərdir. Kökdə 17 çıxsın 9-u təzədən yazırıq. Kökdə 17 çıxsın 9-dan çıxırıq tam hissənin. Tam hissənin qiyməti nə idi? Mənfi 5. Mənfi 5 qoyanda burada mənfi ilə toqquşacaq, olacaq müsbət 5. Vəssalam, bu da olacaq kökdə 17, mənfi 9-un 5 yerində edəcək mənfi 4.
Deməli, çöhdə 17 çıxsın 9-un kəsir səsi nəyə bərabər oldu? Çöhdə 17 çıxsın 4-ə. Yəni bu şəkildə cavab variantlarda verilmiş olacaq. Bir də bir şey bayaq qeyd eləmədim. Mənfi 4 ədədinin tam səsi ilə mənfi 4-dür. Yəni bu mənfi 4 tam 12 olanda bir addım sola gedirsiniz. Olacaq mənfi 5. Amma normal şəkildə mənfi 4-ün öz tam səsi mənfi 4-dür. Bayaq deməmişdim. İndi yadıma düşdü sizə dedim. Və salam, bax bunu mükəmməl şəkildə bilməlisiniz. Çünki imtihana bu şəkildə düşür. Yəni tam və kəsr hissəsindən söhbət gətirirsə, irrasional ədədin kəsr hissəsini tapmayacaq. Bu abituriyentlərin çox-çox yaralı yeridir. Amma çətin bir şey yoxdur. Bir dənəsini öyrənə bilsəz, qalanlar hamısı da bu tipli olacaq. Sadəcə rəqəm fərqi olur. Başqa bir şey yoxdur. Özə mən sizə tam çətin olan bir hissəni yazdırdım. Çünki niyə tam çətin bir hissə deyirəm? Bunun təqrir qiymətini araşdıranda çox misallarda müsbət 4.9 alınır. Mən mənfi halını yazdırdım ki, ən çətin halını sizə nümunə kimi göstərim ki, qalan müsbət hallarını rahat şəkildə yaza bilərsiniz. Məsələn, bu 4.9 olsaydı, bunun tam hissəsi eləcə 4 olacaqdı. Daha bu boyda həngamə ehtiyac olmayacaqdı. Tüm mənfi 5 götürməyəcəkdik. Yəni, mən ən çətin verirsən sizə qeyd elətdirdim. Bunları qayda dəftərinizi qeyd edirsiniz və üzərində işləyirsiniz sonra. İndi isə biz keçirik həqiqi ədədlərin növbəti qaydalarından danışmağa. İndi danışırıq biz ədədi ortadan. Ədədi orta nədir? Vermiş ədədlərin cəminin onların sayına olan nisbətinə bu ədədlərin ədədi ortası deyilir. Bir də deyirəm, vermiş ədədlərin cəminin onların sayına olan nisbətinə həmin ədədlərin ədəd ortası deyilir. Yəni, bir sözlə, verilmiş ədədlərin ədəd ortasını tapmaq üçün onları toplayıb sayına bölmək lazımdır. Məsələn, 2 dənə ədəd verib, deyəcək ki, 2 və 5. 2 və 5-in ədəd ortasını tap. 2-nə 5-i toplayıb, böləcəksiniz 2-yə. O da olacaq 3.5. 3 dənə ədəd verə bilər. 2, 7, 9. Deyərək ki, bu ədədlərin ədəd ortasını tap. Yenə toplayıb, sayını böləcəksiniz. Burada 3 dənə olduğu üçün 3-ə böləcəksiniz. 9, 18, 18 çöbələndən nəsə düşür, 6 düşür. Bu şəkildə, rahat bir şəkildə hesablanır. Yəni, ədəd orta rahat bir şəkildə tapılır. İndi danışırıq biz həndəsi ortadan. Həndəsi orta nə deməkdir? En sayda ədədlərin hasilinin n-ci dərəcədən kökünə bu ədədlərin həndəsi ortası deyilir. Bir də deyirəm, en sayda ədədlərin hasilinin n-ci dərəcədən kökünə bu, en sadə ədədin həndəsi ortası adlanır, deyilir, nə təsirsiz deyə bilərsiniz. Tutaq ki, deyəcək 4 və 8 ədədlərinin həndəsi ortasını tap. Siz kökü çəkirsiniz. Burada 2 dənə ədəd olduğu üçün kökün dərəcəsi 2 olur. 2 olanda kökün dərəcəsi yazılmır. 4 vurulsun 8. O da bərabər kök altında olacaq 32. 32-nin 16 vurulsun 2 yazanda 16-dan 4 çıxır, olur 4 kökdə 2 olacaq. Rahat bir şəkildə. 3 dənə ədəd olsa 3-cü dərəcədən kök olacaq. Məsəl üçün, 2, 3 və tutaq ki, deyəcək 5 ədədlərinin həndəsi ortasını tap. Yenə kök altında 2 vurulsun, 3 vurulsun 5. Nəsdən ədəddir? 3 dənə. Kökün dərəcəsi olacaq 3. Olacaq 3-cü dərəcədən kök altında 2-ci oranı 6, 6-ın 5-ə oranı 30. Və s. 3-cü dərəcədən kökdə 30 olacaq həndəsi orta. Bu qədər. İndi biz burada əsas, məşhur bir xassə var. Onu danışacaq. Koşu bərabərsliyi. Koşu bərabərsliyi düzdür, burada hələ ki tətbiq olmasa da, növbəti dərslərimizdə daha geniş tətbiq olunacaq. Əsas da ədədi silsilə, həndə silsilədə ona aid topluda bir dənə sual var. Düşür, imtihanlara düşür. Yəni, bunu hafifə almayın. İndi deyəcəm, koşu bərabərsliyini qətiyyən siz aciz görməyin. İndi onun çox böyük tətbiqləri vardır. Buranı silək, o düsturu yazın. Aha, koşu bərabərsliyini yazaq. Koşu bərabərsizliyi. Deməli, koşu bərabərsizliyi belədir. İki ədədin, yəni iki müsbət ədədin ədədi ortası onların həndəsi ortasından böyük bərabərdir. Belə deyirəm, iki müsbət ədədin ədədi ortası onların, yəni həmin ədədlərin həndəsi ortasından böyük bərabərdir. Düstur belədir, A üstə gələk, B bölünsün. 2 böyük bərabərdir kök altında A vurulsun B. Burada 2 dənə olduğu üçün kökün dərəcəsi 2 olacaq. Kvadrat kök yəni. Burada şərt verilir ki, A da müsbət olmalıdır, B də müsbət olmalıdır.
Bu düsturu hələ ki yadda saxlayın, gələcək dərslərinizdə tətbiq edəcəksiniz. Bir də bundan başqa belə bir bərabərsizlər də var. Ədəd və onun tərsi, ədəd ilə özünün tərsinin cəmi haqqında belə bir şərtləri var. O şərtləri də qeyd edəcəm. Onları da mükəmməl şəkildə bilmək lazımdır. Bunlar da trigonometrik funksiyalarda, trigonometrik tənliklərdə, loqarifmik funksiyalarda, loqarifmik tənliklərdə çox geniş tətbiq olunur. Yəni bunları aciz görməyin qətiyyən. Bu hissəni elə bir yerə yazın ki, orada göz qabağında qalsın. Əgər müsbət ədəd olarsa, yəni müsbət ədəd olarsa, bu müsbət ədəd ilə onun tərsinin cəmi həmişə 2-dən böyük bərabərdir. A-nın yerinə müsbət ədəd qoyub yoxlaya bilərsiniz. Nə qədər istəsəniz müsbət ədəd qoyub yoxlaya bilərsiniz ki, görəsiniz ki, həmin cəm 2-dən nədir? Böyük bərabərdir. Yenə deyirəm, çox lazımdır. Əgər A müsbət ədəddirsə, yox. A mənfi ədəddirsə, onda bu ədədlə tərsinin cəmi kiçik bərabərdir mənfi 2-dən. Mənfi 2-dən kiçik və ya bərabərdir. Bu şərtləri mükəmməl şəkildə hələ ki öyrənin. Keçək növbəti qaydalara. İndi sizə danışırıq biz qüvvət düsturlarından. Qüvvət nə olan şeydir, ondan danışaq. Tərif belədir ki, hər biri A-ya bərabər, hər biri A-ya bərabər olan N dənə vurğun hasilinə A-nın N natural üstü qüvvət deyilir. Bir də deyirəm, hər biri A-ya bərabər N dənə vurğun hasilinə A dədinin A üstü N qüvvəti deyilir. A üstü N qüvvəti deyilir. Bax, belə yazılır. Yəni, bu natural üstü qüvvətin tərifidir. Nəyin tərifi olduğu? Natural üstlü qüvvətin tərifi. Məsələn, hər bir A-ya bərabər M-dən vuruq götürsək, A-a vuraq. A-a vuraq, bu nöqtə nöqtə. Bu da, yəni A-ların sayı N sayda olarsa, bunu qısa şəkildə belə yazırlar. A üstü N şəklində yazırlar. Yəni, sayını qüvvətə yazırlar. Bu, natural üstlü qüvvətin tərifidir. Hər bir A-ya bərabər M vuruq hasında A-nın N natural üstü qüvvət deyilir. Məsələn, 2 vuraq, 2 vuraq, 2 vuraq, 2 vuraq, 2 vuraq, 2. Nisdən 2 var burada? 5 dənə 2. O da olur 2 üstü 5. Qısa şəkildə yazılış budur. İndi bu qüvvətlər üzərində biz əməllərdən danışacaq. Əsasları eyni olan qüvvətlərin hasilindən danışaq. Ələ birinci, 1. Əsasları eyni olan qüvvətləri bir-birinə vurmaq üçün əsası olduğu kimi saxlayıb qüvvət üstlərini bir-birinə vurmaq lazımdır. Hələ ki, bu qaydalar qalsın, üzr istəyirəm. Bu qaydalar deməmişdən qabaq, müəyyən elementar anlayışlar deyək. Sıfır üstlü qüvvət, sıfır üstlü qüvvət 1-ə bərabərdir. Birincisi onu deyək. A üstlü 0 bərabərdir 1. İkincisi, istənilən ədədin 1 üstlü qüvvəti ilə özünə bərabərdir. A üstlü 1 bərabərdir A-ya. Üçüncüsü, əgər qüvvətdəki ədəd mənfi olarsa, onda belə bərabərlik doğru olacaq. A üstü mənfi n bərabərdir 1 bölünsün A üstü n-ə. Qüvvət mənfi olanda əsası tərsinə çevirərək qüvvəti müsbət ədədə çeviririk. Misal olaraq, məsələn, tutaq ki, 2 üstü mənfi 3-ü hesablasaq, 2 üstü mənfi 3 bərabərdir. Birinci qüvvət mənfi deyə 2-ni tərsinə çevirirsiniz, olur 2-də 1. 2-də 1 üstü 3, o da bərabərdir. 1 bölünsün, 1 üstü 3 1-ə bərabərdir axı. 2 üstü 3, o da bərabərdir. 1 bölünsün, 2-nin kubu edir 8. Yəni, bunları bilin. 0 üstü qüvvətin 1 olduğunu dedik, 1 üstü qüvvətin özünə bərabər olduğunu dedik və salam. İndi deyirik, əsasları eyni olan qüvvətdən vurulması. Dedik ki, əsasları eyni olan qüvvətləri bir-birinə vuranda, məsələn, A üstü N-i A üstü M-ə vuranda, əsas olduğu kim qalır? Qüvvət üstləri toplanılır. Misal üçün, tutaq ki, 3 üstü 2 vurulsun, 3 üstü 3 bərabər olacaq. 3 üstü, 2 üstü 3 gələcəksə, olacaq 5. Əsas olduğu kimi qalır. 3 üstü 5 neçə edir? 243. Bunları mükəmməl bilmək lazımdır. Bölünməsi də analoji qaydada aparılır. Vurulanda toplayırsanız da, böləndə çıxacaqsan. A üstü N-i, A üstü M-ə böləndə, olacaq A üstü N, çıxılsın M. Məsələn, yenə 3 üstü yazıb. 3 üstü 7 bölünsün, 3 üstü 5. Böləndə üstə çıxılacaq. Əsas olduğu kimi qalır. 7-dən 5 çıxana qalır 2. Üstü 2-də bərabər olacaq 9-a. Qüvvət üstündə bir də qüvvət durduqda əsas olduğu kimi qalır. Qüvvət üstləri bir-birinə vurulur. 6-cı qayda. Buradan yazaq. Qüvvət üstündə qüvvət durduqda, məsələn, A üstü M, M üstündə bir də N olanda əsas olduğu kimi qalır. Qüvvət üstləri bir-birinə vurulur bu şəkildə. Sonra, məsələn, buna aid bir misal, tutaq ki,
2 üstü 3, üstü 2 bərabər olacaq. 2 üstü 2 qalır, 3-ü çevranda edir 6. 2 üstü 6 edəcək 64. İndi bunlara aid bir dənə çalışma yazaq. O çalışma üzərində bu düsturlar tətbiq olunmuş olsun. Qüvvət düsturlarından bir dənə düstur demək yadımdan çıxdı. Bu düstur belədir. Əsaslar müxtəlif, qüvvətləri eyni olan ədədləri bir-birinə vuranda bu səbəb qüvvət düsturları olduğu üçün qalır. Əsaslar bir-birinə vurulur. Məsələn, A üstü N-i B üstü N-ə vururuq. Burada görürsünüz ki, qüvvət düsturları eynidir, amma əsaslar müxtəlifdir. Bir qüvvət altına bu əsasları bir-birinə vurmaq lazımdır. A vuraq B üstü N. Nə deyirsiniz ki, müəllim, əsas qüvvət deyirsiniz. Əsas nədir, qüvvət nədir? Məsələn, A üstü N yazılışında aşağıda durana əsas deyirlər. Bəzi şeylər demək yadından çıxır. N qüvvə sayılır. N nədir? Qüvvə sayılır. Aşağıda duran əsas adlanır, yuxarıda duran qüvvə sayılır. İndi keçək bu çalışmanın izahına. O bayaq yazdırdığım düsturların köməyi ilə biz bu çalışmanı həll etməliyik. Burada görürsünüz ki, 2 dənə kəsir var. Kəsirin sürət məxrəcində qüvvətlər var. Biz burada birinci nə etməliyik? Burada çalışma lazımdır ki, əsaslar eyniləşsin. Çünki biz bilirik ki, əsaslar eyni olan qüvvətə vuranda əsas olduğu kimi qalır, qüvvət sütləri toplanır. Böləndə də əsas olduğu kimi qalır, qüvvət sütləri çıxılır. Burada bacardığımız qədər əsaslar eyniləşməlidir, bərabərdir. Biz bu 12-ni nə edə bilərik? 12 heç bir ədədin qüvvət deyil. Onun qüvvət şəklini yazmaq mümkün deyil. Ona görə 12-ni parçalayırıq. 12-ni vuruqlara parçalayırıq. Elə parçalayırıq ki, o vuruqlardan heç olmaya biri qüvvət şəklində yazıla bilsin. Nəyəsə qüvvəti olsun. Ona görə 12-ni 2 vurulsun 6 yox, 3 vurulsun 4 yazmaq daha əlverişlidir. Niyə? Burada 4-ü qüvvət şəklində yazma olur. 3-ü qüvvət şəklində yazmaq olmasa 4-ü 2-nin kvadratı kimi yazma olur. Yəni burada nə eləyiriksə, məqsəd yönlü şəkildə eləmək lazımdır. Ağlımıza gələn kimi eləmək olmaz. Sonra vurulsun 25. 25 buradakı əsasdır. Əsası özümüz qüvvət şəklində yaza bilirik. 25 5-in kvadratdır. 5-in kvadratı üstü 2 qüvvəti unutmuruq. Bu 2 daha üstündəki 2-ni də yazırıq. Keçirik məxrəcə. 27 özü 3-ün kubudur. 27-in yerinə yazırıq 3-ün kubu. Vurulsun. Onu qüvvət şəklində yaza bilmirik. Ona görə parçalayırıq. Onu bu şəkildə parçalaya bilərik ancaq. 2 vurulsun 5. Üstü 7. Vuraq 8-in yerinə də 2-nin kubunu yazmaq lazımdır. 2-nin kubu üstü 7. Vuraq keçirik o biri kəsirə. 15 qüvvət şəklində yaza bilmir deyə parçalanır. 3 vurulsun 5, üstü 4. 2 özü sadə əsasdır. Ona görə parçalanmır elə olduğu kimi yazılır. 2 üstü 17. 9 da 3-ün kvadrat deməkdir. 3-ün kvadratı üstü 3-ü unutmuruq. Qüvvətdəki 3-ü. Bərabərdir, yəni davam edirik. Bərabərdir. Kəs xəttini çəkirik. Burada isə elə bir ki, burada görürsünüz, bunun tərsini yazası olsam, yəni belə də A vurulsun B üstü N. Bu mərtəzə A üstünə N yazılıbsa, demək N həm A-nın qüvvətdir, həm B-nin qüvvətdir. Bunu belə parçalaya bilirsiniz. A üstü N vurulsun B üstü N. Gördünüzmü? İndi gəldik bura. Bax, mərtəzədə 3 vurulsun 4 üstü 6 yazılıb. Demək bu 6 həm 3-ün qüvvətdir, həm 4-ün qüvvətdir. Bir-birindən ayırır artı. Bir-birindən ayırmaq lazım yəni. 3 üstü 6 vurulsun. Bu 4-ü də yenə qüvvət şəklində yazmaq lazım. 4-ü də 2 əsasa gətirmək lazımdır. 4-ün yerinə də 2-nin kvadratı yazıram. 2-nin kvadratı üstü 6 yazıram. Bu 6-nı yazıram. Vurulsun. 5 üstü 2 üstü 2 edib 4. Qüvvət üstünə qüvvət olanda dedim ki, əsas olduğu kimi qalır, qüvvət üstləri bir-birinə vurulur. Gəldik bura. Bu olur 3 üstü 3. Vurulsun. Burada ayırırıq bunları, parçalayırıq. Olur 2 üstü 7 vurulsun. 5 üstü 7 vurulsun. 2 üstü edir. 3-ü 7 vuran 21 vurulsun. Gəldik bura. Burada parçalamış yaparıq. 3 üstü 4 vurulsun. 5 üstü 4 vurulsun. 2 üstü 17 bölünsün. 3 üstü 3 vuranda edir 6. Bərabər. Səbirli olmaq lazım burada. Diqqətli olaq həm də. Deməli, artıq bu kəsir-kəsir vuranda biz bilirik ki, sürət-sürətə vurulur, məxrəcə-məxrəcə vurulur. İxtisara hələ ki, tələsməyin. İxtisara sonunda edəyəsiniz. Çünki çox rahatdır. Burada əsasları eyni olan qüvvətləri bir-birinə vura bilərik də ancaq. Üstü 6-nı 3-ü 4-ə vuraraq. Çünki əsaslar eynidir. Əsas olduğu kimi qalır, qüvvət sütləri toplanacaq. 6-nı üstü 4 gələnə edəcək 10. Vurulsun. Bu 2 üstü 12 edir. Daha yazmadım bir də. 2 üstü 12-ni 2 üstü 17-ə vuranda üstlər toplanacaq. 12 üstü 17 gələnə olacaq 29. Vurulsun. 5 üstü 4-ü 5 üstü 4-ə vuranda yenə üstlər toplanacaq. Olacaq 5 üstü 8. Sürət hazırdır. Keçdi məxrəcə.
Üst üçü 306 vuranı edəcək 3-ü 9. Vurulsun. 207-ni 221-ə vuranı olacaq 200-ü 28. Toplanacaq qüvvətlər. Vurulsun. 507-də qaldı tək. İndi isə ixtisar apara bilərsiniz. İxtisar aparanda da əsasları eyni olanlar ixtisar aparacaqsınız. 309-dan 310 ixtisar gedir. Nəyə ixtisar gedir? Hər ikisi 309-a bölünür. Yəni ixtisar aparanda qüvvəti kiçik olana bölmək lazımdır. 309-u 309-a bölənə qalır 1. 310-da 309-a bölənə qalacaq 3-1, yəni 3. Yəni 10-dan 9 sanı 1 qalır. Burada da yenə 228-dən 229-a 228-i ixtisar aparırsınız. Burada 1 qalır, burada 2 qalır. 507-dən 508-i 507-nin özünə ixtisar aparırsınız. Burada 1 qalır, burada qalır bir dənə 5-in özü tək. 5-1, yəni 5 edir da. Yəni məxrəz 1 olduğu üçün heç nə yazılmır. Yerdə qaldı 3, vurulsun 2, vurulsun 5. Ola bərabər edəcək 30-a. Bu şəkildə. Yəni burada bütün xassələr tətbiq olundu. Qüvvətin bütün xassələri düsturlar yəni. İndi isə danışaq kök düsturlarla. Burada kök altı ifadələr haqqında qısa məlumat verək. İnşallah kök mövzusunun özünü keçəndə bu haqda geniş danışacaq. Cüt dərəcədən kök altı ifadəni kökdən azad edəndə modul azad eləmək lazımdır. Olduğu kimi azad eləmək olmaz. Yəni cüt dərəcəni biz 2n dərəcədən yazırıq. 2n dərəcədən kök altında 2n yəni cütlü qüvvət, cüt elədi ifadə edir. Yəni cüt natural elədi ifadə edir. A üstü 2n. Burada 2n-lər belə ixtisar edir, qalır A. Amma modul da A. Yəni modulu da çıxarmaq lazımdır. Ondan sonra əgər A-ya müsbət şərt verilirsə, olduğu kimi azad edəcəksiniz modulda, mənfi şərt verilirsə, mənfi A olaraq moduldan azad edəcəksiniz. Yox, kökün dərəcəsi tək dərəcəsə, məsələn, 2n plus 1 dərəcədən, tək edirlər, 2n plus 1 ilə işarə edirlər. A üstü 2n plus 1. O da bərabərdir. Elə A-ya. Tək dərəcədən azad edəndən, yəni olduğu kimi azad eləmək lazımdır. Məsələn, cüt dərəcə aid, tutaq 4-cü dərəcənin kök altında mənfi 3 üstü 4. Bərabər. Bu 4 ilə bu 4 bir-birini aparır. Bunun olduğu kimi yox, modulu azad edilsin. Modulu mənfi 3, bərabərdə o da 3-ə. Amma tək dərəcədən olsa, məsələn, 5-ci dərəcədən kök altında mənfi 3 üstü 5 olsa, 5-lər gedir, qalır elə təkcə mənfi 3-ün özü. Belə. Sonra kökün digər düsturlarını danışaq. N-ci dərəcədən kökdə A vurulsun, N-ci dərəcədən kökdə B. Əgər kökün dərəcələri eynisə və köklər arasında vurma şansı varsa, yəni vururuqsa, onları bir kökün altında vurmaq olar. N zərəcədən kök altında A vurulsun B. Harada ki, A da böyük bərabər 0 olmalıdır, B də böyük bərabərdir, 0 olmalıdır. Məsələn, 4-cü zərəcədən kök altında olsun 16, vurulsun 4-cü zərəcədən kök altında olsun 4. Olur 4-cü zərəcədən kök altında 16-nı 4-ə vuranda neçə edir? 64. 64-ü də belə yazsa 4-ün zərəcədən 2 üstü 6 yazsaq 4-ün 6-nı ixtisar aparırıq. Burada qalır 2, burada qalır 3. O kök altında 2-ün kubu edir 8. 8-i özünü yenə parçalasa 4 vurulsun 2 yazsaq 4 kökdən çıxır. 2 kökdə 2 olacaq. Belə bu şəkildə almış olacaq. Ya da ki, bunu 16 vursun 4 yazıb, elə də azad edə bilərdik. Nəyəsə, nə tərs istəsəz, azad edə bilərsiniz. Belə, bölünməsi də elə, böləndə də bir kökün altına böləcəksiniz. Məsələn, n zərəcədən kökdə A-nı, n zərəcədən kökdə B-yə böləndə bir kökün altına bölmək mümkündür. A bölünsün B. Harada ki, A böyük bərabər 0 olsun, B isə təkcə müsbət olsun. Çünki məxrəz mənfi ola bilməz, yalnız müsbət olmalıdır. Bir də kökün dərəcəsini hər hansı bir başqa bir dərəcə gətirmək mümkündür. Yəni, n-ci dərəcədən kökdə A üstü M-i hər hansı bir dərəcəsini istənilən dərəcə gətirmək mümkündür. Hər hansı bir K vurğuna vuraraq. N vurulsun K, A üstü M vurulsun K. Məsələn, 3-cü dərəcədən kök altında 2 üstü 5-i bu da kökün dərəcəsini 15-ə gətirmək istəyirsə, bunu neçə vurmalıyıq? 5-ə. Bunu 5-ə vuranda olacaq 15, deməli bunu 5-ə vurmalısınız, olacaq 2 üstü 25. Yəni belə bir düsturlar var. Bir də n-ci dərəcədən kök altında A üstü M-i kəs üstü qüvvə şəklində belə yazmaq mümkündür. A üstü N-də M. Kökün dərəcəsi məxrəzə düşür, kök altı ifadənin qüvvəti isə sürətə düşür. Misal olaraq buradan yazım, ta ki
3-cü dərəcədən kök altında 2 üstü 5. O da bərabər olacaq. 2 üstü kəsik xətti 3-də 5. Və salam. Bir də bir şey qeyd edim. Burada həqiqətlə mövzusunda çox önəmli xassə. Düzdür, sonuna deyirəm. Amma bunu olduqca yada saxlayayım. Kəsr üstü qüvvətin heç vaxt mənfi əsasına baxılmır. Bunu qayda olaraq qeyd edin. Kəsr üstü qüvvətin mənfi əsasına baxılmır. Test imtihana düşür. Məsələn üçün, A üstü M bölünsə M verilibdir belə. Deyəcək ki, burada A-nın ala biləcəyi qiymətlər hansı aralığı əhatə edir. Əgər görürsünüz ki, A-nın qüvvəti kəsr üstü qüvvətdir. Kəsr üstü qüvvət isə dedi ki, kəsr üstü qüvvətin mənfi əsasına baxılmır. Mənfi olmursa deməli buradakı əsas A, deməli nə olacaq? Ya müsbət olacaq, ya sıfır olacaq. Yəni burada A nə olmalıdır? Böyük bərabər sıfır. Bu şərt ödənməlidir. A böyük bərabər sıfır olmalıdır. Vəssalam, bunu bilsəniz yaxşı olar. Bununla da həqiqətlər mövzusu sona çatır. Əgər videonu bəyəndinizsə, videonu bəyənməyi və gözəl yorumlar yazmağı, öz yaxınlarınızla bu videonu paylaşmağı unutmursunuz və kanalıma abunə də olmağı unutmayın. Sağ olun, inşallah növbəti dərslərdə görüşünə dək.